Çində dünyanın ilk süni intellekt xəstəxanası açılıb. 14 robot həkimdən ibarət heyət gündə 3000 xəstəni müalicə edəcək. Robot həkimin bir neçə gün ərzində 10000 xəstəyə baxa bilməsi nəzərdə tutulur. Eyni rəqəmlərə çatmaq üçün bir insan həkimi 2 ildən çox işləməlidir. Pekindəki Agent Hospitalın tədqiqat qrupunun rəhbəri Liu Yang bildirib ki, süni intellekt xəstəxanası həkimlərin xəstəliklərin diaqnozu və müalicəsi üsulunu dəyişəcək, özləri və xəstələri üçün böyük fayda verəcək. Robot həkimləri müayinə, müalicə və bərpa dövrünün nəzarətini həyata keçirəcək. Süni intellekt xəstəxanasında böyük bir dil modeli ilə dəstəklənən ağıllı agentlər tərəfindən idarə olunan 14 həkim və tibb bacısından ibarət komanda çalışacaq. Tədqiqat qrupunun rəhbəri Liu Yang bu süni intellekt xəstəxanasının həm səhiyyə işçiləri, həm də geniş ictimaiyyət üçün böyük faydalar verəcəyini, səhiyyənin daha sürətli, effektiv və əlçatan olacağını deyib.